Azərbaycan multikultural ölkədir və burada bütün dini konfensiyaların rahat şəkildə mövcudluğuna heç bir şübhə yoxdur. Buna baxmayaraq, beynəlxalq arenada ölkəmizə münasibətdə xristiyan həmrəliyi nümayiş olunur. 30 ilə yaxın müddət ərzində bir sıra beynəlxalq təşkilatlar və qurumlar erməni işğalçılığına və vandalizminə adekvat reaksiya verməməklə onların təcavüzkarlıq əməllərinə göz yumdular. In one case, Bəzi hallarda qətnamələr qısa müddət ərzində icra olunur. Lakin bizə gəldikdə onlar beynəlxalq iştirakçılar tərəfindən ümumiyyətlə icra olunmamışdı. Xüsusilə bizi narahat edən və Azərbaycan cəmiyyətinin anlamaqda çətinlik çəkdiyi məsələ o idi ki, bu qətnamələri qəbul edənlər, Təhlükəsizlik Şurasının daimi üzvü olan 5 ölkədən 3-ü, ATƏT-in Minsk qrupuna həmsədr olan və hələ də həmsədrliyə edən ölkələrdir. Onlar özləri bu qətnamələri qəbul etmişdi. Azərbaycan uzun illər boyunca beynəlxalq ictimaiyyət tərəfindən haqlı mövqeyinə dəstək nümayiş olunmasını gözləsə də, BMT Təhlükəsizlik Şurasının nümunəsində bir çox beynəlxalq təşkilatların qərar və qətnamələrinin icra olunmaması işğal faktoruna bərayət qazandırdı. Qısası, həmsədr ölkələr münaqişənin hər yolu ilə həll variantı yoxdur. Münaqişə ancaq sülh yolu ilə həll oluna bilər kimi bəyanatlar verməklə Ermənistanın işğalçılıq siyasətinə sətiraltı dəstək göstərdilər. Keçən ilin iyul ayında artıq cənab prezident bəyan etməli oldu ki, beynəlxalq vasitəçilərin səyi ilə aparılan Ermənistan-Azərbaycan arasındakı danışıqlar prosesi tamamilə mənasız bir formaya çevrilib. Təəssüf ki, beynəlxalq ictimaiyyət bu çağırışlara ciddi reaksiya verə bilmədi və bunun da nəticəsində Azərbaycan 44 günlük müharibə ərzində BMT Təhlükəsizlik Şurasının qətnamələrini özü hərbi yolla icra etməli oldu. Ölkəmizə qarşı digər bir ikili standartlar nümunəsi isə vaxtı ilə işğal altında olan ərazilərimizdə tarixi abidələrə qarşı törədilən vandalizmin göz ardı edilməsi idi. Azərbaycan UNESCO-ya son 30 il ərzində işğal altında olmuş ərazilərdə mədəni irs obyektlərinin monitoringi məqsədi ilə dəfələrlə müraciət etsə də, nəticə itibarilə bu cür cinayət əməllərinin, vəhşiliklərin qarşısını almaq üçün heç bir praktik tədbir bu qlobal təsisat tərəfindən həyata keçirilməmişdi. 30 il müddətində əgər biz yenidən tarixə dönüb baxsaq, bir ya iki dəfə UNESCO tərəfindən bu cür missiyalar bölgəyə göndərilmişdi və onların da bu səfərlərinin heç bir nəticəsi olmamışdı. Əgər məsələyə daha geniş anlamda baxsaq, bəli, münaqişə dövründə də biz xristiyan abidələrinə həm Avropa məkanında, eyni zamanda dünyanın bir sıra ölkələrində də böyük bir təəssüb keçirik gördük. Odur ki, müharibəyə görə məsuliyyət təkcə Ermənistanın üzərinə yox, həm də onu beynəlxalq hüquqa, BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrə riayət etməyə məcbur edə bilməyən və ya bunu etmək istəməyənlərin üzərinə düşür. Pərvin Muradzadə, Yunis Əhmədli, ATV Xəbər.